O çok Məsələn, güzel bir buna şeydir. məsələ həll eləmə öyrədə, müşkül həll eləmə, problem həll eləmə öyrədə. Bunlar hamısı bir texniki. O zaman da ki, bizim bu əsasətdə bu texnikələr cavab vermiyə. Yəni bizim bu indi iki Əgər indi tərəfli siz danışdığınız güclənilmə, nəticə bəli, ol verməsə... olmasa. Yəni bu texnikələr oradadır ki, ər-arvad arasında ya ailə arasında yavaş-yavaş İxtilaf yaranır, fasilə çoxalır. Bunlar bir-birindən uzaqlaşırlar. Yavaş-yavaş istəyir, məsələn, üz bir-birinə açılsın, məsələn, dava baş. Bu, o zaman deyir, istəyir, qoymayaq bu cür olsun. Cinə zindəcanına istəyir, qeytərək o əvvəlki halətə. Məsələn, necə bir qız oğlan bir-birini əvvəldə görüb, məsələn, bir-birindən xoşu gəlində, sövəndə razılığı ola ki, olsun, biraz elə nəzü deyərlər, özü boş olsun, kutah gəlsin, istəklərindən geçsin, ta ona ələ gətsin. Keçinmək məsələn. Yaxşı, bu da o halətdir. Yox, vaxtı oraya yetişdi, bu teşkilindən istifadə eləmək olar, o xərab olan, o rabitələr ki, yavaş-yavaş istilər pozulsun, olan qabağı alsın. Onu bərpa eləmək üçün. Yaxşı, yəni indi burada bizim o ruzmərrə, gündəlik rabitələrimizdə, Vaxt istəyirik biz adı düzədək, islah eləyək, onu məsələn xoş halətə salıyaq. O iki dənə iş görə bilirik. Bir eləmək olar ki, o rəftarın mətlub, xoşa gələn qismətdən çoxadaq. Bir də eləyə bilirik ki, o acığa gələn, narahat eləyən qismətdən azadaq. Yəni belə buyurursunuz, mən təzəvvürüm, mən həyat yoldaşımla o münasibətlərimizdə mən hiss eləyirəm ki, mənim filan davranışım həyat yoldaşımın xoşuna gəlir. Mən bunu daha çox aldaram, o cür münasibətlə, o cür rəftarları çox aldıram. Amma əgər mənim bir davranışım həyat yoldaşımın xoşuna getmirsə, çalışıram onları bala-bala azaldım. Belə Bəli, bir şey. Dəqiqən. Və o da hakəzə. Dəqiqən, məsələn, elə bir şey fərzən. Evdə də məsələn iftardır, qəza yiyilir. Bir dən gör ki, biz qəza yiyib, bir çəkilir dalıya, süfrə qalır orada. Heç köməklik eləmir. İndən görür ki, bu fərd qəzab şirib, indi ona bir kömək lazımdır. Bu, narahat eləyən rəftardır. Fasilə, o fasilə Soyudun aratan rəftardır. Amma görür ki, yaxşı, indi qəza yiyilir. Hətta gəlib, indən görür ki, əllərin ağrımasın, qəşəydi, yeməli idi, dadlı qəzi idi. Gözəl bu görür ki, o fərdə məsələn gücləndirir, ona ruhiyyə verir, etimad verir, yaxşı. Biz indi eləyə bilirik, ya bu, o xoş işləri təqviyyət eləyək, çoxalsın, ya o narahat eləyən nə azadaq. Amma təcrübə görsədib ki, insan məmulən o rəftarlar ki, öz həyat yoldaşının, ya ailədə o bisilən acığına gəlir, bunları çox nəzarət altına salanmaz. Çətindir. Amma eləyə bilər o rəftarlar ki, olan xoşuna gəlir, onlar çox azsın. O doktor, bir şey var mənim nəzərimə gəlib, bunu sizinlə paylaşmaq istəyirəm. Baxın, bu o zaman mümkün olur ki, həqiqətən qadınla kişi gəlib o mərhələyə çatırlar, deyirlər, artıq bizdə bəzi problemlər var, biz bu problemləri aradan qaldırmaq və münasibətlərimizi gözəlləşdirmək istəyirik. Məsələ budur ki, o nöqtəyə gəlib çatmaq Bəli, olmur. Bəli, xanım olsa, bir ora gəlmək, bir də var bu ki, bir də deyək, yox iş, mənim zindəcanımda problem də yoxdur. Yoxdur ki. Amma istəyirəm, olan münasibəti, bu mövcud münasibəti aparam yuxarıya, daha bundan da gözəlləndirəm. Ettirəm, daha gözəlləşdirəm. Yaxsı, onda da olar. Yəni, özü ki, buyurdu sizdə, dəqiqən düzdür. Baxın, bu teknik o adamla dərdinə dəyər. Ki, ya agahlığı var, vaqiyyəti görür, təlaş edir ki, zindəcanın bundan ki var, yuxarı aparsın. İnkişaf elətdirsin. İnkişaf elətdirsin. Ya hətta gəl zindəcanın da əgər problemi var, istəyir bu problemi aradan qaldırsın, bunu götürsün. Bir şey Yoxsa de var, bir doktor, istəyir qəbul eləməsə, bu teşkilatın onun dərdinə dəyməz. Dərdinə Bir də bir məsələ var, bəzən qadın deyir, günah məndə deyil, mən artıq bir iş görə bilmərəm və yaxud kişi də belə deyir, Xeyr, hər nə var, hər məsələ var, problem var, mənim qadınımdadır və mən əlimdən gələni eləyirəm. Bu da var axı. Bəli, xanımız, o mərhələyə yetişəndə, yəni fərd vaxtı buna alanmır, da burada bu teşrik bizim dərdimizə dəyməz. Bəli. Orada məsələn, deyirik ki, məsələn, negotiation teknikindən istifadə yox, müzakirə edib danışıq, məsələn. Danışıqda nəcəb, baxın, biz ələn oturmuşuq burada, bizə burada bir müəyyən saat veriblər, bizdən qabaq, bizdən sonra da yenə bir proqramlar Bəli, vardır. Bəli, verilişlər var, başqa İndi biz verilişlər. Baxın, fərz edin ki, mən çox danışam,
qoymayam siz danışasınız. Ya siz çox danışasınız, qoymayam siz mən danışam. Elədir. Biz o hədəfimizə yetişəmiyəcək. Çata bilməyəcək. Vəxti bu müzakirə məharətin ər-arvada öyrədirik. O orada, çox önəmlidir. Aha, orada bu deyir ki, yaxsı, əyər qər oldu mən məsələn bir dəqiqə danışdım, mənim həyat yoldaşım bir dəqiqədə danışmasa, hətta gəl cinə bir onun yarısından haqqı vardı. Bula onda o məharətlər dərdə dəyər. Ki inşallah bunlardan sonra onadır, biz yavaş-yavaş onlara keçəcəyik. İndi məsələ burada açılır. Çoxlu ixtilaflar, yəni qalırlar, yığışır bibiyin üstünə, bəli, düyün düşürlər. Biz deyirik ki, qəbl əzin ki, mürəkkəbləşir. Məsələn, o şey ki, əlimizlə aça bilirik və sonra dişə salmayıq. Elə. Mövzu budur. İndi bu teçhiz özü 5 dənə mərhələsi vardı. Məmulən düzü budur ki, biz bunların hərəsini bir həftədə əncəm veriq. Yəni 5 həftə boyu vəxt aparsın. Bəli. 5 həftəni idamə veriq 2 aya. Yəni başlayaq hududən məsələn 1 ay ta 2 ay vəxt aparar. Bu 1 ay 2 ayda əsərin qorar. Vaqən o kəslər ki, ixtilafla əsaslı dəyi, ola aradan götürər, bula tazadan qeytərər əvvəlki səviyyə. Eynən elə bir o taza məsələn nişanlanan vəxtlərdir. İndi nə mənədir müntəq? Bir mən bu 5 mərhələ deyirəm, amma bəli, bizim hörmətli tamaşaçılarımız eləyə bilər, bulan həftəni təbdil eləyə 3 günə, 2 günə. Hətta eləyə bilərlər bunu bir günlük deyiləsinlər. Yəni bu texniki elə büyündən başlasınlar, 5 günün ərzində izləsinlər, əsərin görəcəklər ki, nəcudur, onu da təbdil eləsinlər 5 həftəyə. Bəli. O nə mənədir? Biz qərar oldu ki, pəs o işləri ki, bizim həyat yoldaşımızın ya ailəmizdə o birisi adamların xoşuna gələndi, onları əncəm verək. Bəs mən əvvəlcə yaxşı bilirəm ki, mənim həyat yoldaşımın ya atamın, anamın nədən xoşu gəlir? Bəs mən bunları əvvəl tanıyam. Tanımağa deyirik ki, bir həftə biz vəxt veririk. Bir dənə də bunlara kağız veririk. Deyirik ki, bu sütunda yaz ki, məsələn, sağ tərəfdə yaz sənin özün nədən xoşun gəlir? O birisi sütunda yaz ki, sənin həyat yoldaşının nədən xoşu gəlir? Məsələn, bir dən bu sütunda yazır ki, mən sövürəm ki, məsələn, televizyonda futbola baxam. O taydan yazır ki, mənim həyat yoldaşım da sövür ki, o da finaxa ailə serialına baxsın. Seriallarını tanışır. O onu istəyirdi, bu bunu istəyirdi. Bir dən bu deyir ki, mən sövürəm ki, məndən az pul istəsin. O da deyir ki, o taydan deyir ki, o da sövür ki, məndən çox pul alsın. Beləcə o xoşa gələn və gəlməyən şeyləri sıraya dəyir. Yəni burada yox, burada fəqət xoşa gələnləri. Xoşa gələnləri. Xoşa gələnlər. Çünki istəyir bu deyək da məsələn, təsmin budur ki, məsələn, mən sizə xoşa gələn işlər görəm. Çoxaldam o işlər. Sizdən xoşa gələn o şeylər ki, mənim xoşuma gəlir, onları görəsiniz.